Palmalya məxsus yeni gəmi Kapitan Nağdəliyevin adını daşıyır. Yeni armada tipli gəmi Beşiktaş gəmi qayırma zavodunda suya indirildi. Milli qəhrəman Mübariz İbrahimovun adını daşıyan gəmidən sonra növbəti suya indirilən və Azərbaycanı dünya sularında tanıtacaq gəminin adı Kapitan Nağdəliyev oldu. Adını daşıyan gəmini dünya sularına yola salmaq üçün Türkiyəyə gələn Bayram Nağdəliyev gurur hissi keçirdiyini və onun şərəfinə adı verilən gəminin hər zaman uğurlu olacağına əmin olduğunu bildirdi.